Üzərində dayandığım bu körpünün həm dəmir konstruksiyaları, həm də yol kənarında təhlükəsizlik üçün quraşdırılan bax bu məhəcərlər qəzalı vəziyyətdədir. Söhbət Dəmirçilər kəndini Qazaxın mərkəzi ilə birləşdirən bax bu körpüdən gedir. 4 ay əvvəl bu körpünün qəzalı vəziyyətdə olması ilə bağlı sujet təqdim etmişdi. 4 aydan sonra yenidən biz bu ərazidə çəkiliş eləyirik və bu ərazidə, yəni körpünün təmir olunması ilə bağlı heç bir dəyişiklik görmədi. Körpü yenə də qəzalı vəziyyətdədir, yenə də təhlükə saçır. Körpün vəziyyəti acınacaqlıq vəziyyətdədir, çətindir. Hər dəqiqə bax belə keçəndə oradan qorxuruq. Çünki orada hər bir dəqiqə hər şey ola bilər. Nə asfalt vuruldu, nə bir şey olundu. Çünki oranın hər dəqiqə bir hər bir şey ola bilər. Yəni çünki nəinki biz burada marşrut gedir, marşrutda bizim uşaqlarımız gedir, ailəmiz gedir. Hər bir şey ola bilər. Gəlib baxmadı, heç kim baxmadı. Benim 4 ay əvvəl necə idi, indi də elədir. Aha. Eləcə gətdilər, orada sarı torpaq döydülər, pis ödən, onları qutardı, getdi. Göyəki yolu təmir elədilər. Mövcud problemlə bağlı Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etdik. Qurumun mətbuat katibi Anar Nəcəfli körpünün əsaslı şəkildə təmiri ehtiyacı olduğunu təsdiqləyərək bildirdi ki, Bəli, söz gedən körpünün əsas şəkildə yenidən qurulmasına, bərpasına ehtiyac var. Müvəqqəti ərazidə bərpa işləri həyata keçirilib ki, körpü üzərində rahat, təhlükəsiz gediş-gəliş təmin olunsun. Amma əsas şəkildə yenidən qurulmasından bağlı artıq komissiya tərəfindən həmin körpüyə baxış keçirilib, layihə smetə sənədləri hazırlanıb, aidiyyət üzrə təqdim olunub, maliyyə vəsaitin ayrılması gözlənilir ki, həmin ərazidə körpünün tam əsas şəkildə yenidən qurulması tərəfimizdən təmin olunsun.